Torpağın üstünə kölgələr salan. Mənim varlığımın cilası bayraq. Zarfadan doğulmuş. Göytükdən qalan. Qurt başlı bayrağın, balası bayraq. Üç rəngli bayrağın kölgəsində mən. Qaraca torpağı vətən görmüşüm. Zəfər güllərini dövrü qədimdən. Bayraq ışığında bitən görmüşəm. Bayraq mənliyindir. Bayraq kimliyim. Bayraq öz yurduma, öz hakimliyim. Harda əcdadımın ayaq izi var. Bu zəfər bayrağım orada dikəlsin. Keçdiyi yerlərdə dağlar, yamazlar onun huzuruna salama gəlsin. Tarixdən qədəmdir. Zamandan qoca. Mənim bayrağıma sancılan hilal. Aləmə nur saçdı. Tarix boyunca. Məbədlər başına tac olan hilal. Daim ucalasın. Savaş günündə. Əskər silahı ilə səni tən görüm. Yalnız zəfər çalmış şəhid önündə. Səni alqış üçün əyilən görüm.